Belarus prezidenti Aleksandr Lukashenko ötən gün Minsk Təkər traktor zavodunun işçiləri ilə görüşü zamanı ona özünü güllələməyi təklif edən kütləyə yaxınlaşıb. Zastrelis, ofiser! Görüntülərdə prezidentin zavodu tərk etdiyi anda işçilərdən birinin özünüzü gülləliyin, zabit, deyə qışqırdığı eşidilir. Lukashenko işçi kütləsinə yaxınlaşaraq çağırışlara belə cavab verir. Если хоть один спровоцирует что-то здесь, да. Разберемся жестоко. Поэтому будь мужиком. Вас толпа, а я один. Опусти телефон. Yerinizdə dayanın, narahat olmayın, sizi döyməyəcəm. Bu mənim marağımda deyil. Əgər bir nəfər burada təxribat törətsə, ona qarşı amansız davranacaq. Ona görə kişi ol, siz kütləsiz, mən isə təkəm, telefonu aşağı sal. Xatırladaq ki, Belarusun sənaye nəhəngləri, Naftan, MZKT, MTS, BMZ zavodlarının işçiləri etiraz əlaməti olaraq tətilə çıxıb. İşçilərin tələbləri arasında təhlükəsizlik qüvvələri tərəfindən zorakılığın dayandırılması və günahkarların mühakimə olunması, Aleksandr Lukashenkonun istifası, seçkilərin qeyri-qanuni olaraq qəbul edilməsi və yeni seçkilərin təyin edilməsi, siyasi məhbusların azad olunması dayanır.